Yoldaş hakim, mən türmədən çıxıb evə gəlmişəm. Atam mənə deyib ki, sən töyü oğlu üstə yatmışsan, sənə bu evdə yer yoxdur. Mən də əsəbləşib bunu gicgahına, boynunun dalına bir yumruq vurmuşam. Özü də burada oturub, hər olmuşsa ayqamışa bax. Belə olub. İndi məni zaman içində təhqir edir, bunu deyir, onu deyir. Siz bir soruşun görün, bunun özü kim olub? Bunun özü də vaxtıyla unitaz oğlu üstündə yatıb da türmədə. O vaxtı qonşunun unitazını apardı, üstü açıldı, bildilər. Sonra polislə qonşu gəldi bizə, unitazı qonşu apardı, atamı da polis götürdü apardı, saldı qoduqluğa. İndi mənə deyir ki, sən töyüq oğruğuna yatmışsan. Töyüq oğruğu nə vaxtdan bizim mentalitetimizdə ayıb olub. Biz həmişə oğru olmuşuq da. Ombun torpağını uğramaq, nə bilim, evin uğramaq, mahnısını uğramaq, hər şeyi oğruqla eləmişik, tamısın. Musiqiyə qədər, dolmaya qədər ondan bundan uğramışıq.